Dəli kimi sevmisiniz siz? Sevib qovuşmamıqsınız. Var? Dəli Olub kimi belə? sevmişəm. Çox pis olmuşam. Azərbaycandan getmişəm mən. Öz aramızda əhd-peyman bağlamışdıq. Sonradan o bir səhv elədi. Mən də gördüm ki, artıq bunu davam eləmək düzgün deyil. Səhv etdi. O səhv elədi. Mən Xəyanət də etdi. artıq gördüm ki, bu səhv elədi. Mən bunu gərək bağışlamayım və yavaş-yavaş aralaşım. Artıq mən səhv eləmiş olurdum. Ona görə də aralaşdım. Biraz rahatlaşım deyə getdim biraz Ukraynaya. Ukraynada qaldım, bir neçə müddət qaldım. Biraz sakitləşdim, rahatlaşdım. Sonra gəldim. Ümumiyyətlə, sevgi adı çəkiləndə onda dəli kimi olurdum. Dedim, yox, hər şeyi qoyacam qırağa da, bir də sevməyəcəm.